Bugün fəxrlə və əminliklə qeyd edirik ki, müasir Azərbaycanda şəxsiyyəti İdar Əliyevin müəyyən etdiyi təməl prinsiplərinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi nəticəsində günbəgün güclənir, regionun lider dövlətinə çevrilərək ölkələr arasında dostluq əlaqələrinin inkişafında körpü rolunu oynayan iqtisadi və siyasi layihələrin əsas təşəbbüsçüsü və təşkilatçısı kimi nüfuz qazanır, beynəlxalq münasibətlər sisteminin əsas aparıcı qüvvəsinə çevrilib. Bir reallığı da qeyd etməliyik ki, dövlət başçısı İlham Əliyevin vurguladığı kimi, bu uğurlar göydən düşmə deyil, böyük qətiyyətin səyləri nəticəsidir. Yenə də tarixə nəzər salmağa zərurət duyuruq. Azərbaycanın dövlət müstəqilliyini yenidən bərpa etdiyi illərdə yaşadığı durum yaddaşlardadır. Ölkədə xaos, anarxiya, özbaşınalıq baş alıb gedir. Torpaqlarımız bir-birinin ardınca ermənilər tərəfindən işğal edilirdi. Azərbaycan adlı dövlətin varlığı sual altında qalmışdı. Belə bir çətin məqamda xalqın səsinə səs verən dahi şəxsiyyət İdar Əliyev hakimiyyətə qayıdışı ilə Azərbaycanın həyatında yeni bir mərhələnin əsasını qoydu. 1993-cü il 15 iyunun tarixə Milli Qurtuluş Günü kimi daxil olması Azərbaycanın o illərdə yaşadığı durumun aydın təsəvvürünü yaradır. Qurtuluşdan başlanan yol Azərbaycanın bugünkü reallıqlarıdır. Ulu Öndər Heydər Əliyev böyük qətiyyəti, siyasi iradəsi ilə xilaskarlıq missiyasını yerinə yetirdi. Yəni, müasir Azərbaycanı qurdu. O, mənim üçün hər şeydən əziz mənim xalqımdır, mənim vətənimdir, mənim torpağımdır fikirləri ilə xalqına, dövlətinə bağlılığını ifadə etməklə yanaşı, Azərbaycanın bir dövlət olaraq dünyada tanınmasını, yeri və rolunun möhkəmlənməsini yeganə həyat amalı seçdiyini diqqətlə çatdırırdı. Ulu Öndərin Azərbaycanın dövlət müstəqilliyini tarixi nailiyyətimiz kimi dəyərləndirərək, onun qorunmasını və möhkəmləndirilməsini hər bir vətənpərvər insanın qarşısında mühüm vəzifə kimi qoyması da bu hisslərin böyüklüyündən irəli gəlirdi. Heydər Əliyev bildirirdi, Respublikamızı təkcə müstəqil bir dövlət, zəngin təbii sərvətlərlə malik ölkə kimi yox, zəngin tarixi, mədəniyyəti olan ölkə kimi tanıtmalıyıq. Müstəqillik yollarında yenicə addımlarını atan hər bir dövlətin özünü təsdiqləməsində, varlığı barədə aydın təsəvvür yaratmasında vacib şərtlərdən biri xarici siyasətini düzgün qurmasıdır. Heydər Əliyevin düşünülmüş və məqsəddəyönlü siyasəti nəticəsində, İstər iki tərəfli, istərsə də beynəlxalq təşkilatlar çərçivəsində münasibətlərin yüksək səviyyədə qurulması ən əsas bir dövlətin xaricdə varlığı kimi dəyərləndirilən diaspor quruculuğuna xüsusi diqqət göstərilməsi Azərbaycan həqiqətlərinin tarixinin dünya ictimaiyyətinə çatdırılmasında əhəmiyyətli rol oynadı. Dahi şəxsiyyət harada yaşamasından asılı olmayaraq bütün azərbaycanlılardan bir amal azərbaycançılıq ideyası ətrafında sıx birləşməyi tələb edirdi. O, dünya azərbaycanlılarının təşkilatlanması və onların bir vətən, müstəqil Azərbaycan ətrafında sıx birləşməsi üçün daim və əzmlə səy göstərmiş, bu istiqamətdə son dərəcə qiymətli qərarlar qəbul etmişdir. Hər bir azərbaycanlının taleyində Heydər Əliyev dühasının bir zərrəsi vardır. O, hər bir insanın qəlbində özünə mühtəşəm abidə ucaldıb. Azərbaycanın hər bir uğuru harda yaşamasından asılı olmayaraq, bütün soydaşlarımızda qürur hissi yaradaraq, ölkəmizin daha da güclənməsi, çiçəklənməsi üçün səylərini artırmağa stimul verdi. Bugün Azərbaycanın iqtisadi möcüzələr ölkəsi kimi tanınması, müxtəlif mədəniyyətlərin, sivilizasiyaların qovuşduğu məkanda yerləşən ölkə olaraq beynəlxalq tədbirlərə ev sahibliyi etməsi, ən əsası inkişafın Azərbaycan modelinin dünya böyük səs salması təməli Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan düzgün siyasətə əsaslanır. Heydər Əliyev bəyan edirdi ki, Azərbaycan dünyaya günəş kimi doğacaq. Bugün Azərbaycanın bayrağının dünyanın ən nüfuzlu təşkilatlarının qarşısında dalğalanması, dünyada gedən proseslərə təsir imkanlarının artması da deyilənlərin təsdiqidir. Heydər Əliyevin Azərbaycanın gələcək inkişaf yolunun parametrlərini müəyyənləşdirərkən bu prinsipləri öndə saxlamasından irəli gəlir. Müstəqil Azərbaycan hüquqi demokratik dövlət qurulmalıdır. Azərbaycan dövləti demokratik prinsiplər əsasında fəaliyyət göstərməlidir və tarixi ənənələrindən, milli ənənələrdən bəhrələnərək dünya demokratiyasından, ümumbəşəri dəyərlərdən səmərəli istifadə edərək demokratik dövlət quruculuğu yolu ilə getməlidir. Azərbaycan demokratiya yolu heç də hamar olmamışdır. Ölkəmizin müstəqilliyini, uğurlarını gözü götürməyən daxili və xarici qüvvələr hər vəclə Azərbaycanın demokratik inkişafına, bu yolda inamlı addımlarına mane olmağa səy göstərirdi.
Bugün əlaqələrimizin yüksək səviyyədə olduğu Avropa Şurasının qəbul zamanı ölkəmizin hansı çətinliklə üz-üzə qaldığı məlum olaylardandır. Lakin Heydər Əliyev qətiyyəti və səyi bütün maneələri dəf etdi. Azərbaycan demokratik dövlət quruculuğu yolunu sözdə deyil, əməldə sübut edərək dünyanın ən nüfuzlu təşkilatı olan Avropa Şurasına tam hüquqlu üzv qəbul olundu. Dahi şəxsiyyət Heydər Əliyev bildirirdi ki, Avropa Şurası Azərbaycana nə qədər gərəkdirsə, Azərbaycan da Avropa Şurası üçün bir o qədər önəmlidir. Təbii ki, demokratik inkişaf yolunu seçən, sivil dəyərlərə böyük hörmətlə yanaşan bir ölkə ilə əməkdaşlıq Avropa Şurası üçün xüsusi əhəmiyyət kəsb edirdi. Heydər Əliyev siyasətinin davam etdirilməsinin gərəkliyini bildirmişdir. Son 9 ilin uğurları bu vədin konkret əmələ əsaslandığını sübut edir. Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpasının 20-ci il dönümünə həsr olunmuş tədbirdə ölkə prezidenti İlham Əliyev ölkəmizin ötən dövrdə qazandığı uğurları diqqətə çatdıraraq bildirmişdir. Bugün Heydər Əliyev siyasəti bütövlükdə bütün sahələrdə davam etdirilir. 2003-cü ildə Azərbaycan xalqı mənə böyük etimad göstərərək prezident vəzifəsini seçdiyi gündən bugünə qədər bu siyasətə sadiqəm. Mən 2003-cü ildə bu barədə sözümü demişəm. Mən bu siyasətə sadiq qalacağam və 2003-cü ildən bugünə qədər Azərbaycanda gedən uğurlu inkişaf Heydər Əliyev siyasətinin təntənəsidir. Müstəqil Azərbaycan təntənəsidir. Qarabağ münaqişəsinin bugünkü həlli bütövlüyümüz bərpasında sırf Heydər Əliyev siyasətinin nəticəsidir.